Üfüklərində zəfər görünən milli dirçəliş yolumuzdan danışacağım. 34 il əvvəlki tarixdən o tarix ki, Azərbaycan xalqının bir yumruğu olub, haqqını tələb etdiyini açıq aydın göstərir. 17 noyabr Azad Azərbaycanın təməlinin qoyulduğu və Milli Azadlıq Hərəkatının başlandığı gündür. 1988-ci ilin noyabrında 100 minlərlə vətəndaş ermənilərin təxribatına və Sovet hakimiyyətinin ikili siyasətinə etiraz olaraq Azadlıq meydanına toplaşdı və bu artıq yeni tarixin başlanğıcı demək idi. Həmin dövrdə ermənilərin topxanada törətdikləri vəhşiliklər, Ağdamda iki Azərbaycanlını qətlə yetirmələri Bakıda milli hissləri daha da alovlandırdı. Bu bir xalqın öz milli iradəsini ortaya qoyması idi. Bu bir xalqın özünü yenidən tanıtması və yenidən tanıtması hadisəsi idi. Bu hadisə onu göstərdi ki, Azərbaycan xalqı illərdir totalitar sovet ideoloji baskısı altında yaşamasına baxmayaraq öz milli kimliyini qorumağı bacarıbdır. Və bu mintiqlər nəticə itibarilə artıq 91-ci ildə Azərbaycanın müstəqilliyinə qədər gələn bu mühüm tarixi yolu təyin etdi. Dekabrın 4-nə kimi davam edən mitinglər Sovet dövründə ən böyük kütləvi çıxışlar idi. Həmin gün hərbi hakimiyyət tərəfindən miting iştirakçıları meydandan güclə çıxarıldı və bir qismi həbs edildi. O zaman xalq hərəkatı parçalansa da, xalq öz istəyinə çata bildi. Noyabrın 17-sində başlayan meydan hərəkatı Azərbaycanın milli dirçəlişinin əsasını qoydu. Azərbaycan xalqının milli dirçəlişinin mənəvi əsasları isə 1960-cı illərin sonunda Ulu Öndər Heydər Əliyevin Azərbaycanın rəhbərliyi etdiyi dövrdən başladı. Ümumilli lider Heydər Əliyev Sovet ideologiyasının sərt qadağalarına baxmayaraq milli mənəvi dəyərlərə, elmin və ətin dirçəlişinə xüsusi önəm verdi. Bütün sahələrdə inkişaf və oyanış gələcək işıqlı sabahlardan xəbər verirdi. Beləliklə, milli dirçəlişdən milli tərəqqiyə doğru uzanan tarixi yolun başlanğıcı qoyuldu. Bu yolun üfüqlərində zəfər görünürdü. Ali Başkomandanın ətrafında dəmir yumruq kimi birləşmiş əzimkar xalqın haqq savaşında qazandığı zəfər. Və o tarixi təcrübənin nəticəsidir ki, 93-cü ildən sonra Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra bu xalq dövlət başçısı ətrafında birləşə bildi, öz ərazi bütövlüyünü təmin etmək üçün güclü ordu yarada bildi, güclü iqtisadiyyat yarada bildi və bunun nəticəsi də 2020-ci ilin sentyabrında bir daha bəyan olundu. Yəni, Azərbaycan bir xalq olaraq qədim xalqdır. Əslində, zəfər günü Azərbaycan xalqının 34 il əvvəl azadlıq meydanında müəyyənləşdirdiyi amalının arzusunun gerçəkləşməsini ifadə edirdi. İndi böyük tarixi zəfərimizin zirvəsindən dönüb həmin hadisələrə baxdıqda bir qazandığımız qələbənin ədalət zəfəri olduğunu bütün dünyaya sübut etdi. Bilurə Mikayıllı, Nurhan Ələkbərli, Telesəhər.